Əvvəla salam, başın sağ olsun Azərbaycan. Bilirsiniz nəyə utanıram və xəcalət çəkirəm? Şəhidi olan Azərbaycanda hamı şəhid anaların gözü yaşlıdır və qazilər bu dəqiqə nələr, nə istirablar çəkir, onu bir Allah bilir. O Bakıda gecə klubları işləyir, Allah sizin bəlavızı versin. O gecə klublarına gedən şərəfsizlər, heç utanırsınız? Yəni sizdə şərəf, ləyaqət deyilən bir şey var. Yəni bugün üçün də yoxsa yox da, yəni bir gün matəm eləmək olmaz. Restoranları işlədənlər, ayıb olsun sizə. O şəhidlərin ruhu sizə haram olsun. O gecə klublarını işlədən qanında erməni qan olanlar, o şəhidlərin ruhları sizə haram olsun. Ayıb olsun sizlərə.